son bir ildə onu çok pis yakaladı. İskender Bey çok müqavimət gösterdi. Ama görünür kismet bura kadar imiş. Halk için edilmiş bütün xidmətler unutulmayacak. Allah rahmet eylesin. Ruhundan olsun. İnşallah onun da bugün il dönümünü qeyd etdiyimiz Xocalı şəhidlərinin də ruhunu gerçekten şad eləməyin bir yolu var. Qarabağı, işğal olunmuş torpaqları azad eləmək. Hər dəfə belə mübariz insanlar sıralarımızdan getdikcə bizim üzərimizdə hələ də qalanların üzərində vəzifə daha da artır, məsuliyyət daha da artır. Biz imkan verməməliyik ki, düşmən tapdağında qalsın bizim torpaqlarımız. Biz imkan verməməliyik ki, Xocalı caniləri bu dünyada məsuliyyət daşımadan, məhkəmə qarşısında dayanmadan dünyadan köçmüş olsunlar. Allah İskəndər bəyə rəhmət eləsin. Azərbaycan xalqına səbr arzu edirəm. Sağ olun. Allah rəhmət eləsin. Fevral Azərbaycanda onsuz da faciə görüldü. Ben hatırlıyorum ki 27 yıl bundan evvel Xocalı soyqırımının il dönümüyle alakadar Hatay'da hemen bugün ziyaret ettiğimiz bu abide ucaldılarken Azərbaycan devleti adından orada İskender Bey'le birlikte iştirak edelim. İskender Bey'in oradaki çıkışını da hatırlıyorum. Onun Qarabağın işğaldan azad olunması istiqamətində apardığı fəaliyyətdə də birgə fəaliyyətimiz olub. İskəndər qardaşı Sərdarla orada olan Tərtər batalyonu ilə Ağdərənin işğaldan azad olunmasında, sonraki mərhələdə erməni hücumlarının Ağdərədə qarşısının alınmasında, Tərtərin işğaldan qorunmasında həll edici xidmətləri olan şəxsiyyətlərdən biriydi. İskəndər Əmidov həm də Azərbaycan Xalq Hərəkatının, Azərbaycan İstiqlal Hərəkatının liderlərindən biriydi. O, həmin dövrdə Daxili İşlər Nazirliyində yüksək vəzifədə işləməsinə baxmayaraq, hakimiyyət düşərgəsində olan çox az sayılı adamlardan, bir neçə nəfərdən biriydi ki, Azərbaycanın istiqlal mübarizəsinə qoşuldu, istiqlalçı millət vəkili oldu, istiqlal mübarizəsinə rəhbərlik edən şəxslərdən, Azərbaycan Xalq Hərəkatı lideri Əbülfəz Elçi bəyin silahdaşlarından biri oldu. Daxili İşlər Naziri olduğu dövrdə o qısa müddətdə Azərbaycanda stabilliyin, sakitliyin yaranmasına, küçələrdə başı pozuq silahlı dəstələrin gəzməsinin qarşısına alınmasına, cinayətin səviyyəsinin, cinayətkarlığın səviyyəsinin azalmasına nail olan şəxsiyyətlərdən biriydi. Ömrünün sonraki illərində də o əqidəsinə sadiq qaldı və bütün həyatı boyu Azərbaycanda azad bir dövlətin, ərazisi bütöv olan bir dövlətin, demokratik bir cəmiyyətin qurulması uğrunda mübarizəsini həyatının sonuna qədər davam etdirdi. Onun arzuları yerinə yetmədi, yəni 27 il əvvəl Xocalı soyqırımı abidəsinin açılışı mərasimində onun ən böyük arzusu Xocalı qisasının yerdə qalmaması idi. Qarabağ qisasının yerdə qalmaması idi, torpaqlarımızın işğaldan azad olunması idi, ancaq onun arzuları onun sağlığında həyata keçmədi. Ancaq əminəm, inanıram ki, yaxın zamanlarda Azərbaycan xalqının mübarizəsi nəticəsində Azərbaycanda demokratik cəmiyyət də qurulacaq, Azərbaycanın ərazisi bütöv də olacaq və yalnız bundan sonra İskəndər Həmidovun istiqlal yolunda fəaliyyət göstərmiş, mübarizə aparmış, Qarabağda döyüşlərdə iştirak edib şəhid olmuş bütün insanlarımızın ruhu şad olacaq. Allah İskəndər Həmidova rəhmət eləsin, onun yaxınlarına, ailə üzvlərinə səbir diləyirəm. Allah rəhmət eləsin, bütün Azərbaycan xalqına baş sağlığı verir. Allah rəhmət eləsin. Mən minlərlə döyüşçü, Qarabağ döyüşçüləri adımdan düşmənlərini sevdirməsin. Minlərlə İskəndərlər var. Bugün Xocalı şəhidlərimizin ruhuna qurmuşdur şəhidlərimiz. Bir söz deyirdik ki, Allahın köməkliyi ilə İskəndərin o azad gördüyü Qarabağı biz azad edəyəcəyik. Ruhu şad olsun, məkəni cəhmət olsun. İskəndər bəy heç şübhəsiz Azərbaycan tarixinin görkəmli dövlət adamlarından biridir.
ictimai siyasi xadimlərindən biridir. Qarabağ uğrunda müharibəmizin, savaşımızın əsgərlərindən, təşkilatçılarından, komandanlarından biridir. Rəhmanlıq göstərmiş əsgərlərimizdən biridir. Və bütün bu deyilənlərdən yanaşı tariximizdə, bizim qəlbimizdə və bizdən sonraki insanlarımızın da, nəsillərimizin də yaddaşında cənab general kimi qalacaqdır. Burada məndən əvvəl də İskəndər bəyin xidmətlərindən danışıldı, arzularından danışıldı. Hər birimizin, bizim nəslin yarpaq tökümü gedir. Burada bizi eşidən gənclərimiz varsa ki, vardır. Onlar inşallah bu işi, bu mübarizəni, bu mücadiləni, bu savaş bayrağını qələbə edərək aparacaqdır və hesab edirəm ki, nə qədər ki Qarabağ azad olmayıbdır, nə qədər ki düşmən gəzir o dağlarda, torpaqlarda, o vaxt bizim hər birimizin, bugün vəfat edən General İskəndər Həmidovunda, sabah vəfat edəcək Kənan Hüseynin də ruhu rahat olmayacaqdır, bunu biləsiniz. O Şuşada, o dağlarda, Kəlbəcərdə, bizim torpaqlarımızda, yurdumuzda, bayrağımız dalana qədər bizim ruhlarımız rahat olmayacaqdır. Bizim heykəllər qoymağa da o vaxta qədər ehtiyac yoxdur. O bayraqlar, qələbə bayraqları ancaq o abiləri təcəssüm edə bilər, simvaliz edə bilər. İnşallah o bayraqlar dalgalananda, o bayraqların üstündə görünən ruhların içərisində General İskəndər Həmidovun da şad olan ruhunu görəcək. Allah rəhmət eləsin. Bizim bugün burada deyilənlər həmçə də savaş lazımdır, qələbə lazımdır, İskəndərlərin burada deyildiyi kimi işi davam etdirmək lazımdır və davam etdiriləcəkdir inşallah. Qələbə mütləq olacaqdır, İskəndər Həmidovlar yaşayacaqdır. Allah yaxınlarına rəhmət eləsin, millətimizin başı sağ olsun. Sağ olun. Biz burada İskəndər bəyin sınaqdaşları, əqədaşları, Buzluqdan generalimizə, komandirimizə yola salırıq. İskəndər bəy Qarabağ savaşının əfsanəvi qəhrəmanıydı. Qarabağ döyüşünün Azərbaycanın tək tərəfləri üçün yox, bütün əraziləri üçün, hər qarşı üçün, hər şəhid üçün gözyaşı tökən generalimiz idi. Millətimizin başı sağ olsun, vətənimizin başı sağ olsun və hamı bir şey bilsin ki, silahdaşlar olaraq söz verdik ki, sona qədər onun arzuları və ideyaları uğrunda mübarizəmiz davam edəcək və bu mütləq və mütləq onun arzuları həyata keçəcək. Onun arzusu tək Qarabağın azadlığı deyil, bu vətənin çəkilməsidir, bu vətənə ədalətin gəlməsidir. Millətimizin başı sağ olsun. Gəlin, nə da sağ olun. İlyas bəy, buyur. Nə deyim, İskəndər bəy xalqın adamıydı. Giral olmağa baxmayaraq, hazır olmağa baxmayaraq, xalqın içində olmağı sevirdi. Və bu xəstəlik də onu xalqla bir yerdə olmaq istəyəndə tutdu. Bugünün kimi Şamaxıdan qaydanda bizim qaçqınlar şəhərciyinin çayxanasında həmçə orada gedib adi haqlarla söhbət edirdi, ünsiyyət olardı. 2 aya yaxın idi ki, müalicə deyilir, əməliyyatdan sonra və ev şəraitinin müalicəsi davam edilirdi. Həkimlər də ona, yəni, bütün informasiya, telefon, internetlərini yasaq eləmişdi. Amma yenə də, o oradan keçdiyi vaxt maşını tapışırıb, saxlayıb, mən cəmatla görüşmək istəyirəm. Və elə orada da bu xəstəliyi onu yaxalamışdı, onların müalicəsindən sonra dinləyəndən sonra yarın hansı hisslər kesilmişdi, bilmirəm. Bu, haqdan yaranmışdı, xalqa da olmuşdu. Bu da bir simvolik bir şeydir ki, bu günlər doğrudan da Azərbaycan cəmiyyətinin, Azərbaycan dövlətinin adı günüdür. 26 fevral Xocalı şəhidlərini yad edir bütün cəmiyyət. Və İskəndər bəyin də ruhu Xocalılara qoyur. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Sağ olun. Aydın.
Nəsə demək istəyirsən, gəl burada. Mən? Gəl. İskəndər Əmidovun məyə topu Qasımovdan sonra bu il ərzində ölkənin bir daha və yerindən boşalmağını göstərdi. Rəhməti Elçibəydən sonra Elçibəy əvvəl ölümdən sonra da Elçibəy hakimiyyətinin kadrlarına getməyi ölkəni çox böyük kasıbçılığa sürükləyir. Bu adamlar bütün know-how-ları ilə nəhəng adamlardır. Azərbaycana, Azərbaycan uğrunda vuruşmağı nümayiş etdirmiş adamlardır. Bunlar bütün sınaqlardan, döyüşlərdən çıxmışlar. Və faciəli odur ki, Azərbaycanın azadlığı üçün vuruşmuş bir adam 10 il tək adamlıq kamerada qaldı. Tofiq Qasımov qürbətdə rəhmət edir. Və mən işimdə bayaq da onları fikirləşirəm. Cənab general dediyimiz indi nəşinə yaxın olduğumuz kimi cismən qovaran şəhərdə yaxındır. Bizə yaxın adamlar gəlir. Bax, faciə bu. Azərbaycan xalqına yaxın adamlar onu kəşf etməkdir. Heç bir problem də həll olunmur. Bax, bu dilsin, bu qovaranlara aparır. Adı Allah rəhmət eləsin. İskəndər Əmidovun. Siz canlı yayın. Rəhim bəy.